Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugün biz aktual verilişində insan haqları barəsində danışacağıq. Son bir həftədə Azərbaycanda insan haqlarının vəziyyəti nə yerdədir? Bu barədə qonağımız hüquq müdafiəçisi Samir Kazımdır. Samir bəy, xoş gəlmisiniz studiyamıza. Salam verirsiniz. Əvvəlcə üzr istəyirəm. Elə sizin qiymətləndirmənizi öyrənmək maraqlı olardı. Son bir həftədə, ümumiyyətlə son dövrlərdə Azərbaycandakı insan haqlarının vəziyyəti, durumu barədə qiymətləndirməniz. Müxtəlif hadisələr baş verirdi. Bilirsiniz ki, bir müddət öncə əf sərəncamı oldu. Onunla həmin əf sərəncamı ilə bir neçə siyasi məhbus azadlığa çıxdı. O cümlədən sonra məhkəmə yolu ilə intiqam müəllim Xədicə xanım azadlığa çıxdı. Bəziləri bunu bir humanist addım kimi, bir vəziyyətin yaxşılaşması kimi qiymətləndirlər. Əslində, müəyyən qədər var yaxşılaşma, amma bu özü bir humanizmi deyil. Hakimiyyətin bu siyasi azadlıqlarla bağlı olan problemləri aradan qaldırmaq kimi qiymətləndirmək olmalı. Çünki problemlər hələ də qalır bu sahədə. Bildiyiniz kimi, həmin bu əf sərəncamdan sonra yeni həbslər baş veribdi. İki gənc həbs olunubdu, ağır işgəncələrə məruz qalıbdı. Ondan sonra isə, məsələn, qanun nəşriyyatının bu yaxınlarda ofisində polis axtarışları baş verdi. 18 hərəkatı ofisindən kənarlaşdırıldı. Yəni, bir çox, yəni, və yenə də siyasi məhbuslar var həbsdə, yenə də insanlara təzyiqlər var. Məsələn, bloger Həbib Müntəzirin qohumlarına qarşı təzyiqlər baş vermişdi. Yəni, müəyyən formada, yəni, əslində qalsa ənənəvi repressiya metodları davam edir. Yəni, təzyiqlər var, siyasi azadlıqlarla bağlı problemlər durur, xüsusən də siyasi məhbus problemi ciddi məhbus olaraq qalır. Ona görə də hesab edirəm ki, son bir həftədə isə elə götürsək ki, son bir həftə müddətində elə qanun nəşriyyatının da baş verənlər, D18 hərəkatının ofisinin çıxarılmasında bunlar elə düşür, yaxın zamanlara düşür. Ona görə də yəni, növbəti bir hadisə isə məruzəçilərin Avropa Şurasının Parlament Asambleyasının məruzəçilərinin Azərbaycana səfəri idi. Bu hadisədə yəni, qiymətləndirmək olar. Belə. Amnistiya aktının tətbiq olunduğu vaxtlara düşür bizim söhbətimiz. Amnistiya aktı elan olundu və eyni zamanda onun tətbiqinə indiki vaxtlarda başlanılmasında bir çox belə deyək, maraqlı söhbətlərə səbəb oldu. O baxımdan ki, Formula 1 yarışlarda start götürür Azərbaycanda və həmin amnistiya aktının məhz indiki dövrə salınması deyirlər ki, hakimiyyət bunu ona görə edir ki, Azərbaycanın imicinin müəyyən qədər yüksəldilməsi ilə bağlı. Siz necə qiymətləndirirsiniz? Amnistiya aktının əslində biz danışdığımız siyasi azadlıqlarla bağlı heç bir dəxli yoxdur. Çünki amnistiya aktında düşən məhbusların arasında siyasi motivli, siyasi başlarına görə siyasi məhbusların heç biri düşməyib. Bu düzdür. İnsan haqları ilə bağlı hansısa bir addım ola bilər. Yəni, amnistiya aktı orada cinayət törətmiş insanların amnistiya düşməsidir. Amma bu amnistiya aktının siyasi azadlıqlarla bağlı heç bir dəxli yoxdur. Çünki burada heç bir siyasi azadlıqlarına görə, öz siyasi baxışlarına görə, fundamental azadlıqları ifadə etdiyinə görə həbsə düşən insanlar heç bir amnistiya aktına düşməyib. Ona görə də bu amnistiya aktı siyasi azadlıqlarla bağlı olan problemlərə dəxli yoxdur. Bu, başqa bir söhbətdir. Formula 1 barəsində danışdıq və Formula 1 start götürür. Eyni zamanda həmin ərəfədə, ümumiyyətlə Azərbaycanda keçirilən beynəlxalq tədbirlər ərəfəsində bütün dünyanın diqqət mərkəzi Azərbaycana yönəlir. Eyni zamanda bir çox dünya mediasının nümayəndələri də Azərbaycana gəlirlər və Azərbaycan barəsində bir çox məlumatlar dərc olunur. Hazırda Azərbaycan diqqət mərkəzindədir. Və biz onu da görürük ki, beynəlxalq təşkilatlar da adətən həmin dövrlərdə daha çox fəallaşırlar. Bilirsiniz ki, bir çox təşkilatlar, beynəlxalq təşkilatlar, insan hüquqlarına məşğul olan təşkilatlar Formula 1 ilə bağlı çağırışlar ediblər. Eyni zamanda ötən gündə bir neçə məhbus yenidən vicdan məhbusu elan olundu Amnesty International təşkilatı tərəfindən. Siz necə qiymətləndirirsiniz bunu? Bu, əvvəlcədən planlaşdırılmış bir həmin dövrə təsadüf edəcək planlaşdırılmış bir oyundur, yoxsa sadəcə təsadüfdür? Yəni, Eurovision-dan sonra Avropa oyunlarından və indi Formula 1 yarışından müqayisə edəndə
diqqətin daha azaldığını hiss edirik. Çünki əvvəl, məsəl üçün, daha diqqətlə yanaşırlar bu məsələlərə. Amma yenə də insan haqları məsələsi formula bir vaxtı, yəni öncəsi gündəmə gəlib təşkilatlar tərəfindən, hüquq müdafiə təşkilatlar tərəfindən beynəlxalq. Bunlar əvvəllər də çağırış edirlər, amma indi də çağırış edirlər. Bu da çox normaldır. Çünki ictimai vəkillik kampaniyasının belə bir metodları var ki, məsələni zəruri vaxtda, məqamı olanda qabartmaq. Yəni, indi formal bir yarışları vaxtda Azərbaycanda müəyyən jurnalistlərin, beynəlxalq cəmiyyətin diqqəti olur. Bu vaxtda da həmən hüquq müdafiə təşkilatları Azərbaycanda digər problemin də olmasını qabardır və bu çox normaldır. Yəni ki, bu ictimai vəkillik kampaniyasının bir metodudur. Yəni, qəbul olmuş, yəni, ölkə diqqətlərsə, biz həmən ölkədəki problemi qaldıraq. Yəni, bu əvvəldən planlaşmış, qərəzli deyil. Sadəcə bu ictimai vəkillik kampaniyasının bir metodudur və bu çox uğurlu belə metodlar olur. Yəni, bu normaldır. Bu, əslində, normal ictimai vəkillik kampaniyasının hüquq müdafiəsi məşğul olan insanlar həmişə məqamı tutmalıdır ki, o məqamda. Və Azərbaycanda da jurnalistlər gəlir, ona görə də bu siyasi məhbus məsələsini, insan haqları məsələsini qabardırlar və çağırışlar edirlər ki, çünki Azərbaycan hakimiyyəti düşünür ki, formal bir yarışların keçirməklə dünyada tanıla bilər, ölkənin müsbət imicini formalaşa bilər. Əlbəttə, heç kim etiraz eləmir ki, Azərbaycanın müsbət imicin formalaşması üçün atılan adımları heç kim yəni, pis baxa bilməz, bu normaldır. Amma bu səmimidirmi, bu imitasiya deyilmi, artıq bu mövzular var. Və əgər imici doğrudan da formalaşdırmaq istəyirlərsə, kimlərsə Azərbaycanın, öncə daha Azərbaycanın imicinə mənfi təsir gətirən problemləri aradan qaldırmaq lazımdır. Bununla görə də birinci ölkədə siyasi azadlıqların təmin olunması, sərbəst toplaşma hüququnun, ifadə azadlığının, birləşmə azadlığının və siyasi təmin olunması və siyasi məhbusların olmaması lazımdır. Yəni, ölkənin əsas imicinə ziyan bunlar gətirir artıq. Bu, ölkədə siyasi azadlıqların pozulması Azərbaycanın imicinə ziyan vurur. Yəqin ki, hakimiyyət də başa düşür ki, hazırda bütün dünyanın diqqət mərkəzi məhz bu yarışlara görə Azərbaycandadır və Azərbaycan indi daha çox özünü ehtiyatlı və insan haqları və demokratiya baxımından bir qədər ehtiyatlı aparmalıdır, belə deyək. Ancaq biz bu həftə, Formula 1 həftəsində bunun əksini gördük. Siz necə düşünürsünüz? Bu, hakimiyyətin içindən hakimiyyətə qarşı olan bir addımlardır, yoxsa elə əvvəlcədən planlaşdırılmış bir hadisələrdir? Mən nəzərdə tuturam qanun nəşriyyatına yəni edilən hücumdan, baskıdan və Həbib Müntəzirin ailəsinə edilən baskıdan Məhəmməd Mirzəli səhv etmirəmsə, cəfəçi gəncin, Fransada yaşayan, mühacirətdə olan bir gəncin ailəsinə edilən baskıdan və digərlərinə eyni zamanda İrkin Qədirli aeroportdan buraxılmayıb, o da ölkədə saxlanıldı, məhz bu qanun nəşriyyatı ilə bağlı olduğunu düşünənlər var. Çünki məhz həmin baskıda Real Hərəkatının sədri İlqar Məmmədova ad gününə hazırlanmış flyerlər götürülmüşdü. Necə düşünürsünüz? Bu hakimiyyət özü öz siyasətini, keçmiş siyasətini davam etdirir, yoxsa kimsə bilərəkdən hakimiyyətin içindən Azərbaycanın imicinə zərbə vurmağa çalışır? Mən birinci onu demək istəyirəm ki, bəli, Azərbaycan dünyanın diqqət mərkəzində idi, amma forma birə görə yox, siyasi azadların pozulması ilə bağlı. Artıq bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarında iki dənə qanun layihəsi var ki, bu siyasi azadların pozulması ilə bağlı Avropa Şurasının, Avropa Parlamentinin qətnamələri var və bu gündəmdə idi. Formula 1 sadəcə bir-iki günlük ola bilsin ki, bu yarışa görə nəsə, amma diqqət var Azərbaycanda problem. O ki, qaldı ki, bu Azərbaycan hakimiyyətinin daxilində kimsə etməyə. Çünki birincisi, Azərbaycanın hakimiyyətinin özü cavabdehdir bu Azərbaycanda baş verənlərə. Kimsə onun daxilində edirsə, bu yenə Azərbaycan hakimiyyətinin problemdir. Ola bilsin ki, hakimiyyət daxilində kimlərsə ölkədə vəziyyəti gərginləşdirmək istəyə bilər. Mənim bu haqda məlumatlarım yoxdur. Bu mümkün də ola bilər, mümkün, amma bunun qarşısı, bu yenə hakimiyyətin problemidir. Hakimiyyət elə etməli ki, onun ölkə hakimiyyətinin daxilində kimlərsə... Yəni, mənim demək istədiyim odur ki, sizin dediyiniz kimi, ölkədə baş verən bütün proseslərə hakimiyyət cavabdehdir və hakimiyyətin başında İlham Əliyev dayanır. Prezident İlham Əliyev dayanır və buradakı insan haqları demokratiyaya görə məhz
onu belə deyək, diktator kimi adlandırırlar və yaxud da ki, başqa formada adlandırırlar. Bəlkə kimsə İlham Əliyevə qarşıdır hakimiyyətin içindən. Azərbaycanda insanların hüquq və azadlarının qorunması, yəni prezident həmişə bu qanunda da var ki, vətəndaşların hüquq və azadları prezident tərəfindən qorunmalıdır. Prezident də bu ölkənin dövlət başçısıdır və bu ölkənin idarə olunmasının onun vəzifəsidir. Əgər bu hakimiyyət daxilində kimlərsə edirsə, bu mümkün ola bilər, olmaya da bilər. Mənim bu haqda ətraflı məlumatım yoxdur. Amma bu yenə də kimlərsə aranı qarışdırmasa, bu yenə də hakimiyyətin problemidir. Demək, hakimiyyət zəifdir. Demək ki, öz daxilindəki qüvvələrə nəzarət edə bilmir. Mən sizin yazıca ABŞ səfirliyin, keçmiş səfirliyin Monik Starın müsahibəsindən bir məsələni gətirmişəm. O Richard Monik Star diplomat idi və kifayət qədər işlətdiyi ifadələrdə o diplomatlar, yəni faktlara əsaslanır, diqqətli olur. O bildirmiş ki, Azərbaycan hakimiyyəti monolit deyil. Yəni, Azadlıq radiosuna verdiyi müsahibədə. Çox ciddi bir mesaj idi. Yəqin ki, o nəsə bilir, yəni bir daha təkrar edirəm, o diplomatdır və diplomatlar təsadüfi sözlər demir. Bu, əgər belə bir hal varsa, Azərbaycan hakimiyyətinin daxilində kimsə ölkədəki vəziyyəti gərginləşdirmək istəyirsə, bunu ilk növbədə qarşısın Azərbaycan hakimiyyəti almalıdır. Bu, Azərbaycan hakimiyyətinin problemidir. Yəni, siyasi məhbusların, hüquq müdafiəçilərin, jurnalistlərin problemi deyil. Yeri gəlmişkən, Avropa Məhkəməsi ötən gün qərar çıxartdı və 13 şikayətə görə Azərbaycan hökumətini yenə də cərimələdi və bir xeyli məbləğdə Azərbaycan hökuməti cərimələndi və həmin insanlara kompensasiya verməlidir. Səhv etmirəmsə, orada seçki azadlığı və sərbəst toplaşmaq azadlığı pozulanlardan gedirdi söhbət və həmin insanların hamısının adını mən bir-bir sadalaya bilməyəcəm, çünki xatirimdə qalmaz. Amma bir çox tanımış parlament seçkilərindən də bağlı var idi. Bu qərarlar son vaxtlar Avropa Məhkəməsi tərəfindən bir neçə də hal olubdur. Bunun üçün düzdür, mən hüquqşünaslarımıza təşəkkür edirəm ki, çox yaxşı işləyiblər. İntiqam müəllim, Xalik Bağırov, Ənnağa müəllim, Əsəbəli Mustafayev. Bunlar çox sağ olsunlar. Bu, əslində, cərimədən çox Azərbaycanda hüquq pozuntusunun, Avropa Məhkəməsinin işi əsasən oldu ki, Avropa Konvensiyasının pozuntularını aşkar edir. Yəni, göstərir ki, bu Azərbaycan Avropa Şurasının üzvü olsa da konvensiyanın maddələrinə rəayət etməyibdir. O cərimə kompensasiya artıq ikinci bir məsələdir. Yəni o əsas orada hüquq pozuntusunun tanınmasıdır və bu mən hesab edirəm ki, bunu cərimədən çox hüquq pozuntusu kimi təqdim etmək lazımdır. Normal ölkə olsaydı belə qərarlara görə Azərbaycan normal ölkənin hakimiyyətləri çox ciddi düşünməli, qabaqlayıcı adımlar atmalı idi. Yəni bu o cərimə kompensasiya hissəsi bir o qədər əhəmiyyətlidir, amma hüquq pozuntusu yəni göstərir ki, sənin ölkəndə hüquq pozulur. Yəni bu da var, var və bu davamlı olur. Əvvəl də olubdur, indi də olubdur. Bundan sonra da mən elə gəlir ki, olacaq. Çünki hakimiyyət nə seçki komissiyalarının tərkiblərinin dəyişməsi üçün nəsə bir addımlar atmır, nə də seçki qanunvericinin formalaşması üçün addımlar atmır. Yəni o siz baxın, bundan da öncə Avropa Məhkəməsi qərarlar çıxartmış ki, bu seçki komissiyalarında, seçki məntəqə dairələrində seçki pozuntular baş verib və ədaləti keçirilməyibdir. Amma Azərbaycan hakimiyyəti həmin komissiyalarda üzvləri saxlayır və növbəti seçki o həmin komissiyalardan gedir. Amma Avropa Məhkəməsi qərarına çıxarıb, hüquq pozuntusunu tanıyıb, burada seçkilərin azad və ədaləti keçirilmədiyini göstərəbdir. Yəni pozuntular tanıyıb, amma hakimiyyət dəyişmir. Eyni zamanda yəni, Avropa Mərkəzi Seçki Komissiyasının da tərkibi də dəyişmiş. Avropa Məhkəməsinin qərarları icra çox vaxtı olunmur Azərbaycanda. Yalnız kompensasiya hissəsində o maddi tərəflər, cərimə tərəfi verilir, amma hüquqi baxımdan, hüquq pozuntusundan bağlı qərar icrası olunmur. Yer gəlmişin, həmin məhkəmə qərarlarından bağlı ötən gün Xalit Bağırov yazmışdı ki, Azərbaycan artıq rekorda imza atdı və ora gedən şikayətlərin, belə deyək, baxılan şikayətlərin, seçki azadlığı pozulan şikayətlərin sayına görə artıq Avropada öndə gedən ölkədir artıq, demək olar ki, İtaliyanı da geridə qoymaq üzrəyir. Ondan başqa elə həftənin bayaq sual verdiniz, həftənin bir məsələsi İlqar Məmmədovun ad günü məsələsi idi. O qanun nəşriyyatında da baş verən hadisələr və
İlqar Məmmədovla da bağlı Avropa Məhkəməsinin qərarı var ki, dərhal azad olunsun və pozuntular tanıqdır. 6 qətnaməsi Avropa Məhkəməsinin qərarlarına nəzarət edən, onun icrasına nəzarət edən Avropa Şurasının Nazirlər Komitəsi də artıq İlqar Məmmədovla bağlı səhv eləmirsə, ya 6-cı qətnaməsini verdi və bu bəlkə də Avropa tarixində ilkdir belə. Bir insan həbs olsun siyasətçi və onunla bağlı məhkəmə qərarı olsun Avropa Məhkəməsinin və 6 dənə də Nazirlər Şurasının qərarı olsun, amma o hələ də həbsdədir. Yeri gəlmişim, baskılarla bağlı mən istəyirəm ki, sizdən danışaq, bir qədər danışdıq üstündən ötdük, amma yenidən həmin baskılar mövzusuna mən qayıtmaq istəyirəm. Qanun nəşriyyatına edilən baskı, hansı ki, bomba qoyulması xəbəri ilə gəlmişdilər və deyilənlərə görə əvvəlcə içərdə meyit var deyə gəliblər, sonra bomba bizə 102 xidmətindən kimsə müraciət edib bomba qoyulması, hansı ki, hələ də həmin insanın kim olduğu barəsində məlumat yoxdur. Çünki bomba tapılmadı oradan və həmin insan yalan məlumat verməyə görə cinayət məsuliyyətinə cəlb olunmalıdır. Qanun nəşriyyatı və eyni zamanda Həbib Müntəzirin və digər Məhəmməd Mirzəlinin ailəsinə edilən baskılar. Sizcə bunu nə adlandırmaq olar? Bir insana görə onun yaxınlarına, qohumlarına edilən baskını. Qohumlar kiməsə görə məsuliyyət daşıyır mı? Yo, daşımamalı. Yəni, hər kəs özü etdiyi hərəkətlərə görə özü cavab daşır. Yəni, qanunda da bu göstərilməyib ki, kimsə kiməsə görə məsuliyyət daşımalıdır. İndi bəzi o yetkinlik yaşına çatmayanda belə məsələlər olur ki, ata valideyn isə. Amma xüsusən də bir ictimai-siyasi fəaliyyətlə məşğul olan şəxsin hərəkətinə, xüsusən də onun siyasi düşüncələrinə görə onun heç bir qohumu məsuliyyət daşımır. Təəssüf ki, bu Azərbaycanda insanların fəaliyyətinə görə, siyasi baxışlarına görə qohumlarına təzyiqlər var. Bu çoxdandan olubdur. Sadəcə indi ona görə var ki, bəzi insanlar ölkə daxilində deyil, onlara əl çatmır. Məsələn, Qənimət Zahidin qohumları həbs olunubdur və onlara ağır iş işlənibdir məhkəmədə. Yeri gəlmişdən, hər iki şəxs Qənimət Zahidin qohumları da vicdan məhbusu elan oldu. Bəl-bəl. Həbib Müntəzirdir, ondan qabaq Günel Mövuldunun qardaşlarına, Emin Millinin qohumları, başqalarının. Yəni, bunların özlərinə əl çatmır ona görə qohumların. Yəni, onlar burada olsaydı, çox güman ki, onların özü ilə. Hətta bilmədiklərimiz bir neçə nəfər, hansı ki, ictimai sferada, yəni ictimailəşməmiş insanlar var. Bəzən həbsə getmək istəmirlər, amma bu artıq mənə elə gəlir ki, bu addım da nəticə vermir. Çünki qohumlar da həmişə deyir ki, ona görə mən cavab deyirəm. O insanlar da bunu fəaliyyətə başlanıb bilər ki, qohumlarına təzyiq ola bilər. Ona görə də qohumlarına anladıblar ki, sən mənə görə məsuliyyət daşımırsan. Yəni, bu proses artıq mənə elə gəlir ki, köhnəlmiş bir mövzudur. Köhnəlmiş mövzu olsa da hələ də bu addımlar atılır, Samir bəy. Effekt vermir. Məsələn, Emin Millinin qaynını həbs elədilər, amma Meydan TV öz fəaliyyətini davam etdirdi və məcbur hakimiyyət də... Amma Emin Millinin qaynının da yazısı var idi ortalıqda. Emin Millidən təxminən imtinası ilə bağlı. Eyni zamanda Günel Mövludundan bağlı. Düşüncələri zaten onun Emin Millinin qaynının fəaliyyətinin, Emin Millinin özünün fəaliyyəti uyğun gəlmir və onun siyasi baxışlarını, dünya görüşünü bəyənməmək normal bir şeydir. Hər bir insan bəyənməyə bilər. Yəni, bu normal bir şeydir ki, insan siyasətlə qarışmır və deyir ki, mən onun siyasətini bəyənməyəm. Amma bu da bir baskı növüdür, Samir bəy. Başa düşürəm, bu baskı növüdür, amma effekt vermir. Hökumət istədiyini ala bilmir bundan bağlı. Yəni, heç bir effekt olmayacaq bunu. Bəs onda effekti olmayacağını bilə-bilə... Effekt ola bilər, amma bunun... Bir qınaq yaradır. Hökumətə nə qədər xeyri və nə qədər ziyanı məsələsi var. Xeyrindən çox ziyanı var hökumətə. Çünki cəmiyyətdə, hakimiyyətdə bu gözdən düşür ki, sən bir insana görə digər bir insanı incidirsən. Bu artıq hökumətin az-çox bilmirəm nə qədərdir etimadı xalq içi arasında. Onu itirməyə sürətləndirir. Görürlər ki, bu insanlar... Yəni, mənə elə gəlir ki, bu belə effektlər, belə əl atmaq lazım deyil bu tipli şeylərə. Yəni, bir neçə dəfə nə oldu? İnsanlardır. Yəni, bu insanlar, ictimai fəaliyyətə başlayan insanlar, hansısa bir ideya, prinsip ətrafında başlanmış insanlardır. Ona görə də onlar çətin yoldan. Düzdür, bəzilər olur ki, nə isə senzura yaradır özündə, amma mənə gəlir ki, hakimiyyət belə mövzulardan daha çox özünə ziyan vurur. Amma hakimiyyətin son 2013-cü il atdığı addımlardan sonra, belə deyək, bunu bir çoxları represiya adlandırırdılar. Həmin o represiyalardan sonra Azərbaycanda bir xeyli sakitlik
belə deyək, bəlkə də dırnaq arasında qəbul etmək olar bunu, süslük yaranmışdı. Danışanların sayı azalmışdı, media demək olar ki, sıradan çıxmışdı, ancaq bir-iki media saytlar var idi ki, onlar fəaliyyətlərini olduğu kimi davam etdirirdilər. Azadlıq Radiosunun Bakı bürosu bağlamışdı və bu da bir xeyli hakimiyyətə belə deyək, rahatlıq gətirmişdi ki, artıq onu tənqid edənlərin sayı azalıb. Bəlkə indi də hakimiyyət həmin metodlardan istifadə etməklə tənqidçilərin sayını azaltmağa çalışır. Bilirsiniz, sizlə razıyam ki, hakimiyyət bir müddət repressiyaları gücləndirdi və müəyyən insanlar da ölkə tərk etməli oldu, müəyyən insanlar özündə biraz susmağı. Yəni, hesab edin ki, bir təyyarədir, bir 10 təyyarədə gəlir hər hansısa bombalayır və insanlar sağ qalmaq üçün hansısa bir tunelə girirlər. Amma o təyyarə hər zaman göydə qalıb bombalaya bilmir, onun yanacağı qutaracaq, benzini azalacaqdır. Elə də necə ki, bizim hökumətin neftdən o neftin qiyməti aşağı düşdü və ona görə geri biraz çəkildi. Yəni o təyyar hər şey müvəqqətidir. Yəni bu repressiyanı ardıcı davam edib tükəndirə bilməz. Hakimiyyət də özü də anladı ki, bu repressiyanı çox sürətli şəkildə etdi, amma axıra kimi gələ bilmədi. Axıra kimi gələ bilmədi, bəli, bəzi insanlar susdurdular, amma bir insan susdurdular, amma siz gördünüz, Azərbaycan tarixində o iki gəncin etdiyi hadisə, məsələn, o qədər repressiyalardan sonra belə bir hadisələr də baş verir. Demək, yəni repressiyalar da artıq öz effektini vermir. Sən bir fəal insanı qorxuda bilərsən, həbs eləyə bilərsən, sıradan çıxa bilərsən. Ailəsini qorxuda bilərsən. Ailəsini qorxuda bilərsən. O tamam, sıradan çıxa bilər, amma başqa biri çıxacaq axı. Onu çıxardasan başqa biri çıxacaq. Çünki söhbət ondan gəlir ki, bu məsələ fundamental yanaşmaq lazımdır. İnsanın azadlığı pozulursa, birini susdurursansa, onun yanı beşi pozulur. Çünki insan azad olmaq istəyir. Ona görə də repressiyalar hətta bundan da şiddətli olunsa, hamını həbs eləsələr də, hamını tamamilə sussalar da, çünki hakimiyyət o repressiyanı həməşə davam etdirə bilmir. Mən yenə deyirəm, bayaq o təyyarənin benzini bir gün o bomba atan təyyarənin benzini qutara bilər və o yenəcək ki, həmin vaxtı o tunelda gizlənən insanlar çıxacaqdır yenə də. Azərbaycan hakimiyyəti də repressiyalar etdi, neft qiyməti aşağı düşdü, Qərbdən, ABŞ-dan sanksiyalar gəldi və geri çəkildi. Yəni, nəticədə yenə ziyan Azərbaycan hakimiyyətinin özünə oldu. Bu günləri, yəni, 5 nəfər çıxsa ölkədən fəaliyyətini orada davam etdirir, amma başqaları çıxır ortaya. Yəni, uzun illərdir kimlərsə susturur, bir nəfərə susturursa, 5 nəfər onun əvəzinə yerindən gəlir, gənclər gəlir. Yəni, bu insanların azadlıq istəməsi, arzularının, azadlıq istəklərinin qarşısını almaq mümkün deyil. Susturmaq olar müəyyən müddətdə qorxmaq, amma bu ümumilikdə bu azadlıq istəyini boğmaq mümkün deyil. Dediniz ki, hakimiyyət bir qədər geri çəkildi. Ümumiyyətlə, hakimiyyət dediyiniz insan azadlıqları və demokratiya sahəsində yaxın vaxtlarda hansısa bir irəliləyişə imza atacağını gözləyirsiniz? İrəliləyiş deməzdim buna, çünki hakimiyyətdən olsa, yəni o vəziyyətə daha da pis edib nəzarət saxlayır, amma məcbur olur müəyyən məsələlərə görə. Çünki bilirsiniz ki, kredit almaqla bağlı Azərbaycan hakimiyyəti beynəlxalq banklarla danışıqlar aparırlar və çox baskılar var idi. Dediyim kimi, Amerika Birləşmiş Ştatlarında iki dənə qanun layihəsi. Yəni, gördü ki, artıq Qərblə üz-üzə qalır, geosiyasi məsələlər baş verdi. Buna görə hakimiyyət o daha çoxaltdığı repressiyalardan imtina elədi və biraz qayıtdı əvvəlki dövrünə. Əvvəlki dövrdə o demək deyil ki, hər şey yaxşıdır. Əvvəlki dövrdə repressiyalar var, təzyiqlər. Sadəcə son 2013-cüdən sonra bu repressiyaları daha da şiddətləndirilmişdir və buna əks effekt verdi. Hakimiyyətin özündən ziyan vurdu. Məsələn, indi o insanlar həbsdən çıxıbdır. Düzdür, bu günləri QHT qanun vericilə bağlı qanun pisdir, QHT-lər fəaliyyət göstərə bilmir, media ilə bağlı, xüsusən də xarici media ilə bağlı qanun vericilə dəyişiklik olubdur. Amma problemlər var yenə. Yəni, problem köklü sürətdə dəyişilməyibdir. Ciddi problem. Sadəcə insanları həbsdən buraxdılar. O insanlardakı bir müddət həbsə yatırdıblar. Heç bir günahı olmaya və yeni insanlar da həbs edirlər. Yəni, hakimiyyət özü düşünməlidir. Yəni, enində sonunda ziyan gəlib hakimiyyətin özünə dəyir. Təşəkkür bildirəm, Samir bəy. Gəldiyiniz üçün və son prosesləri qiymətləndirdiyiniz üçün qonağımız hüquq müdafiətçisi Samir Kazımlı idi. Biz ölkədə son baş verən insan haqları ilə bağlı vəziyyəti müzakirə edirdik. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə edək. Salamat qalın.